Buranı satıblar ve satandan sonra da ki 50 lira gelmişti. Ben stadyum dedim ki sen ne diye futbol oynuyorsun? Dedim ben oynamışım ne ben mi oynuyorum? Şəmkir rayonu Yuxarı Seyfəlli kənd sakini Asif Budaqov deyir ki, uşaqlıqda futbol oynadığı stadion fərdi şəxsi satılıb. Özü də nəinki futbol meydançası, kəndin qəbirsanlığına aid ərazi örüş yerləri də satılıb dediyinə görə dayandığı bu yerdə kəndin yeni qəbirsanlığı üçün ayrılıbmış. Bu qəbirsanlıq bu torpağını bax belə satıb laf ki verir, torpaqları töküblər. Bunu şafələr atıb bir oğlan satılır. Və çox xahiş edirəm. İndi oradan belə də o tərəfdə də var qabırsanlıq. Oranda o təpələr var, görsən xahiş edirəm. Oranda satıblar. Satıblar, o qədər torpaq var ki. Gəlsin, hər yerdən götürsün. Qabırsanlıq yeri ayıb deyil mi? Bu nə hərəkət? Mən 3 dəfə getmişəm üzrə başçının yanına. Üzrə başçının yanına, nədir o zadın? Alim Paşa Məhmədov. Aksaqqal gələcək. Aksaqqal gəlb belə eləyəcək. Bir qırıq qabırsanlığımız qalıb, acıca qarşı dolmağa. Əgər o qabırsanlığı dolandan sonra bizi Nərmanlıyə qoysalar, aparıb ölümüzü ora basırıq. Daha heç arada yer yoxdur. Malqaramızı şölə çıxmaqdan üzəri VSLS lazımdır. Yol gedə çövürə. Bura yolumuz yox. Baba göstərir. Burnumuzu dağa heyvan atırır. Mən özüm ötürmüşəm. İndi bu kəsilir. Bizə yolu bizdə buradan verir. Çox hər şeydən. Yol buradan verir. Can gör bu yol oxşuyur mu? Baba inəklərimiz, danlarımız baxın, bax çox haşım göçəz onları. Baba inək yerimiz oradır. Gör orada gedə bilmirik mi? Oradan belə ki çıxmaq olmur. Bəzi kənd sakinləri örüş yeri qalmadığından malqaranı satdıqlarını deyirlər. Səbəb də örüşə gedən yolun üstündə evlərin tikilməsi, bağların salınmasıdır. Örüşə getmək üçün onlara dar cığır ayrılıb. O yol hamar olmadığından insanın ayağı burxulur. Heyvan çola çosa ilişir. Gördüyümüz bu ərazi Abbaslı kəndinin, Şəmkir rayonu Abbaslı kəndinin toplam örüş sahələri. 3761 hektar 728 təsərrüfata məxsus örüş sahəsidir. Gördüyünüz kimi burada meyvə bağları, fərdi yaşayış evləri tikilir. Düz meşə massivinə qədər. Şəmkirin Abbaslı kəndinin sakinləri də örüş yerlərinin satıldığını deyirlər. Onlar ərazilərin satılmasında icra başçısından daha çox keçmiş bələdiyyə sədri Məhərrəm Məmmədovla icra nümayəndəsi Elbrus Məmmədov günahlandırırlar. Abbaslı sakini Cümşüd Həsənov danışır ki, Şəmkir icra başçısının qəbulunda da olublar. Bizə heç nə deyiblər ki, örüş sahələri ümumidir. Örüş sahələri ümumidir. Biz başa düşdük. Bu 700, bu kənd üçün ümumi ola bilər. Fərdi yaşayış evi tikmək üçün deyil ki, orada sənətdə yazır ki, oturaq sahəsi. Yazmayıb ki, geçsin ki, hansısa bir imkanlı adam gəlsin burada, ev tiksin, meyvə bağı salsın, yerdə qalan kasıb, küsur, malla, heyvanla dolananlar acından qırılsın bu. 9-10 dənə yataq tikilib, gedib indi onu da göstərərik. 9-10 yataq tikilib, hərəsi 200-300 hektar yeri qanunsuz olaraq zəbt edib. Kəndin örüş yerinin bir hissəsində isə demək olar, yeni bir kənd salınıb. Təxmini hesablamalara görə burada 500-dən çox ev tikilib. Tikinti bugün də davam edir. Məskunlaşanların əksəriyyəti Gədəbəydən, Daşkəsəndən gəlib. Kənd sakini Firdovsi Məmmədov onların da özləri ilə mal heyvan gətirdiyindən əlavə problem yarandığını bildirir. Gələn buralara hamısı Daşkəsən rayonunun. Onun Gədəbəy rayonuna gələn də özünlə bərabər hərəsinin 5 malı, 10 malı, 50 yaq baş qoyunu, 20 baş ən aşağı qoyunu olan var burada. Yalnız mal saxlamaq üçün. O da bizim meşələr aparır, bizim örüşləri aparır ki, hansı ki örüşlərimiz də gördüyünüz kimi göstərəcək ərazimizin hamısı satılmış yerlər. Məlum olub ki, onların ev tikdiyi torpaqla bağlı əllərində sənəd yoxdur. Onlardan biri Həmdəm İmamverdiyev Gədəbəydən gəlib. Ancaq burada necə ev sahibi olduğunu izah etmir. Özünüz bilirsiniz, bu boyda cazəyimizi 500 dənə ev tikirəyim biz əzəsiz. Bu yaqın ki, cazə verir ki, 500 dənə ev tikirəyim. Kim verir, məlum, kim verir? Valla, indi biz nə deyək olur, bizi gəlmiş indi hələ köçünlə torpaq dalmışıq, yaşayışımız da olur, nə deyək. Rəhman Məmmədov da 6 ildir burada məskunlaşıb. Belə də satıb, bunun kəsini biz belə də bilir, da kim bilirsiniz ki? Sənət yoxdur, yəni göyəndən sonra sənət verilməyədən, həmə sənət orasını belə qədər belə çıxdı, keçirir pulunu, torpaq satdı olanda keçirir də pulunu. Abbaslı kənd sakini Firdovsi Məmmədov isə elektrik dirəklərini göstərərək onların qanunsuz çəkildiyini söylüyür. Buna bizdə qonaq deyirik, dərəndi deyirik. Bu nömrü 1 il 2 illikdir. Bununla ışıq çəkiblər. Yəni ki, bu gördüyün ərazinin hamısı 90%-ı bax belədir. Hamısı ışıq torpaqları bunlandı, qeyri-qanunudur. Adı var sənət, heç bir sənət yoxdur. Yalnız çək getiriblər, 46 manat ya 50 manat pul getiriblər, dövlətə adını qoyublar ki, o sənət. O da sənətdir. Onda heç nə yoxdur, burada məktəbimiz də yoxdur. Bu boyda ev var, məsələn, 300-400 ev var, nə məktəb var, nə heç nə.
Abbaslı kənd torpaqlar onun vaxtında satılmayıb. 1990-cı illərdə kolxoz savxoz dağılanda paylanıb və ya özəlləşdirilib. İndiki bələdiyyə sədri Fərid Əhmədov deyir ki, o da torpaqların satıldığını söyləyə bilməz. Bələdiyyə sədri torpaqların vətəndaşlar tərəfindən zəbt edildiyini bildirir. Amma Fərid Əhmədov keçmiş bələdiyyə sədrinin ona ərazi verməkdən imtina etdiyini və bununla bağlı akt hazırlatdığını da qeyd edir. Məhərrəm Məmmədov isə yeni bələdiyyə sədrini torpaq satmaqda ittiham edir. Örüş yerlərində tikinti getdiyini deyir. Bundan başqa 4631 hektar ərazinin xəritəsini və dövlət aktını ona təhvil verdiyini söylüyor. O, Şəmkirdə bələdiyyələrin və ya başqa ərazilərin satılması adi hal alıb. Ələsgərli kəndində də keçmiş bələdiyyə sədrinin torpaqları kənd sakini olmayan şəxslərə uzun müddətli icarəyə verməsindən cəmaat narazıdır və iş indi məhkəmədədir. Əhali bütün bunların arxasında bələdiyyələrlə yanaşı keçmiş icra başçılarının olduğunu düşünürlər. Şəmkirin keçmiş icra başçısı Alim Paşa Məmmədov DTX tərəfindən həbs edilib. O, mənimsəmədə, cinayət yolu ilə əldə edilmiş pul vəsaitlərini leqallaşdırmada, vəzifə səlahiyyətlərindən sui-istifadədə, küllü miqdarda rüşvət almada suçlanır. Kənd sakinlərinin səsləndirdiyi ittihamlara nə onun, nə də vəkilinin münasibətini öyrənmək mümkün olmayıb.